neçə gündür müzakirə edirdik. Rusiya Xarici İşlər Nazirliyinin başçısı Sergey Lavrovun rəsmi Yerevana səfəri başlayıb. Səfər bugün başlayır, düzdür, amma rəsmi görüşlər sabaha planlaşdırılır. Əslində səfərin ilk olaraq Yerevanla başlaması bir çox suallara ayaq açır. Rusiya Xarici İşlər Nazirliyinin başçısının səfəri niyə məhz mayın ilk 10 günlüyünə planlaşdırılıb? Bu səfərdə Ermənistanın yerinə yetirmədiyi hansı öhdəliklərlə bağlı tələblər olacaq? Digər tərəfdən görüş öncəsi Putin və Erdoğan'ın telefon müzakirəsi bizə nə deməyə əsas verir? Gördüyünüz kimi suallarımız çoxdur bu istiqamətdə. Cavablarını isə politolog Natiq Miri ilə aydınlaşdırmağa çalışacaq. Hər vaxtınız xeyir Natiq bəy, salamlayırıq sizi. Axşamınız xeyir olsun. Natiq bəy, ilk olaraq səfərin ümumi məqsədinə dair bir sual maraqlandırır bizi. Lavrovun Yerevan səfəri Ermənistanın irəli sürdüyü haqsız istəkləri və yaxud da ki, maraqları istiqamətində Ermənistan üçün nə vəd edir sizcə? İlk olaraq bu barədə fikirlərinizi eşidək. Əvvəla oradan başlayaq ki, Rusiyanın xarici işlər naziri Lavrovun hövrünak olaraq Ermənistana və Azərbaycana gəlmə səbəbləri nə ilə bağlıdır? Bilirsiniz ki, son zamanlar Qarabağ torpaqlarının azad olunması ilə bağlı 44 günlük vətən müharibəsindən sonra 10 noyabrda bir atəşkəs sənədi imzalanıb və bu atəşkəs sənədi kontekstində tərəflərin, yəni Rusiya, Azərbaycan və Ermənistan tərəflərinin qəbul etdiyi konkret öhdəliklər var. Və bu öhdəliklər bildiyiniz kimi demək olar ki, müəyyən mənada bir neçə müddəaları yerinə yetirilməyib. Və bu da əlbəttə ki, Ermənistan-Azərbaycan arasında müəyyən gərginliklər yaradır. Və fikir verirsinizsə, bu müddəalardan irəli gələn Qarabağda olan erməni yaraqlılarının Qarabağdan qeyd şərtsiz çıxarılması və bu kontekstdə bildiyiniz kimi bir də yol nəqliyyat infrastrukturlarının açılması kimi müəyyən razılaşdırılmış məqamlar var ki, bu məsələdə də konkret irəliləyişlər yoxdur. Və bütün bunların hamısı Ermənistanın bu prosesi sabotaj etməsi ilə əlaqəlidir. Və bu da həqiqətən prosesdə müəyyən gərginliklər yaradır. Ayrıca bildiyiniz kimi iki dövlət arasında, yəni Rusiya-Azərbaycan arasında da müəyyən gərgin müstəvidə davam edən bəzi proseslər var ki, bu məsələlərə də konkret aydınlıq gətirməyə ehtiyac var. Bildiyiniz kimi Şuşaya atılan İskəndər M raketləri mövcuddur və bununla bağlı konkret Azərbaycanın Rusiyaya müraciəti var və çox maraqlıdır ki, Rusiya hələ də Azərbaycana tutarlı cavab verməyib. Bunun səbəbləri aydındır. Müxtəlif bəhanələrlə Rusiya mediası çıxış etməklə bu prosesdən yayınmaq istəyir. Ancaq bu prosesdən yayınmaq bu demək deyil ki, Rusiya-Azərbaycan münasibətlərinə isti məcra daşıyacaq. Çünki Azərbaycan bilmək istəyir ki, strateji tərəfdaşı olan Rusiya sözün əsil mənasında qadağan olunmuş bu silahı necə olaraq Ermənistana verib. Əgər həqiqətən də oğurluq olaraq konkret hansısa Rusiya generaliteti müəyyən məbləğlər müqabilində bunu gizli yollarla Ermənistana veribsə, bu Rusiya idarə etməsində ciddi boşluqlar anlamına gəlir. Yox, əgər həqiqətən Kremlin bilavasitə razılığı və icazəsi verilibsə, artıq bu məsələdə Rusiya, Azərbaycan strateji tərəfdaşlığından danışmaq mümkün deyil. Ona görə də mütləq mənada bu suallara cavab verməyə ehtiyac var. Və düşünürəm ki, bugün Lavrovu Ermənistana və Azərbaycana səfərinin əsas məqsədlərindən biri də əslində ATƏT Minsk qrupu digər həmsədr dövlətlərinin də bu prosesə qoşulması və bu prosesdə aktivləşməsi ilə əlaqədar. Bildiyiniz kimi, aprel ayının 24-də Amerika Birləşmiş Ştatlarının prezidenti Joe Biden sözdə erməni soyqırımını tanıdı. Əlbəttə ki, bu
Ermeni cemiyetine bir motivasiya verdi. Çünkü ağır məğlubiyyətdən sonra Ermeni cemiyeti gelecek perspektif özlerinde görmedikleri için çok büyük hayal kırıklığı yaşayırdılar. Ve düşünürüm ki bu soyqırımı tanıma meselesi Ermeni cemiyeti için bir motivasiya oldu. Ancak diğer bir taraftan bu soyqırım tanınma meselesi məhz Paşinyanın dönemine düştüğü için elbette ki iyunun 20'sinde geçirilecek, yani nezarda tutulan növbədən kənar parlament seçkilerinde elbette ki Paşinyan hükümetinin mövqelerini cemiyette kismen güclendirdi. Ve bundan başka bildiğiniz kimi diğer hemsedir dövlət Fransa'nın prosesinde aktivleştiğini görür. Hatırınızdadırsə, aprel ayının 26'sında Rusya prezidenti ile Fransa prezidenti Macron arasında bir telefon danışığı oldu ve Fransa medyasının təqdim etdiyi haberlere göre, informasiyaya göre bu telefon danışığında esasen 3 mesele. Əsirlərin qaytarılması, elbette ki bunu Fransa ve Ermənistan daha çok bu yönde, bu şekilde iddia edir. Çünkü bildiğiniz kimi həbs olunan şəxslər diversantlardır ve bu Erməni terrorçuları cinayet məsuliyyətinə cəlb olunduğu için tamamıyla 10 noyabr müqaviləsində nəzərdə tutulmuş müddəalar onlara tətbiq oluna bilməz. İkinci bir məsələ humanitar yardım ve üçüncü bir məsələ mədəni irsin korunması. Ve çok maraqlıdır ki, Macron'un Vladimir Putin'le müzakirə predmetinə çevirdiği bu məsələlər hamısı, yani üç məsələnin üçü də Ermənistanın xeyrinə olan bir məsələ. Yani ben bunu niyə vurguladım? Çünkü aprelin 13-də... Buyurun, fikrinizi tamamlayayım. Digər bir məsələlə bağlı da sizə sualım olacaq. Bildiğiniz kimi, aprelin 13-də Minsk Qrup Həmsədr dövlətlərinin bir bəyanatı oldu. Ve həmsədr dövlətlər yeniden danışıqlar başlamasını həmsədr institutunun prioriteti olarak beyan etti. Yani bu ne demektir? Bu demektir ki, masada iki variant var. Yani indiki gergin müstəvidə, yani Azerbaycan, Ermənistan ve Rusya arasında olan bu anlaşmazlık ve öhdəliklərin yerine getirilmediği kontekstində bir gerginlik yaşanır. Belə olanda masada iki variant var. Birincisi, ATƏT'in Minsk qrupu həmsədr dövlətləri yenidən aktivləşir, dirilir və danışıqlar prosesinə başlayır və bu danışıqları yenidən ATƏT'in Minsk qrupu həmsədr dövlətləri aparır. İkinci bir variant Rusiyanın təklif elədiyi variantdır ki, bu da 11 yanvarda bildiyiniz kimi bütün yol nəqliyyat infrastrukturunun açılması və mühitin yumşalması kontekstində Azerbaycanla Ermənistan arasında müəyyən münasibətlərin yaranmasından ibarət. Bu da o anlama gəlir ki, biri var, heç bir münasibətlər olmaya, bu da gələcək perspektivdə yeni bir müharibəyə qədər prosesi apara bilər. Ancaq müəyyən münasibətlərin olması və yumuşaldılmış bir mühitin varlığı əlbəttə ki, gələcək perspektivdə iki ölkə arasında münasibətləri isti məcraya daşıya bilər. Əslində, Lavrovun təcrü olarak Ermənistana ve Azerbaycan'a nəzərdə tutulan səfərinin əsas məqsədi de bu mühiti yumuşatmaq, 10 noyabr ve 11 yanvar bəyannamələrindən irəli gələn öhdəliklərin bilavasitə hansı şəkildə ve tez olarak yerine getirilməsindən ibarət. Natiq Bey, digər bir məsələ ilə bağlı da qısaca fikirlərinizi eşitmək istəyirik. Bəyanatdan sonra Qarabağda saxlanılan və barələrində həbs qəti imkan tədbiri seçilən 3 erməni hərbiçisi ötən gün təhvil verildi. Və bu halda, yəni ki, bu cür humanist bir addım qarşısında bir növ qarantı rolunu oynayan Rusiyanın minalanmış ərazilərin xəritələrinin qaytarılması üçün necəsə bir təşəbbüslə çıxış etməsini gözləyirsinizmi? Bu gözlənləndimi? Aslında prosesin dalana direnmesinin esas sebeplerinden biri de budur ki 10 noyabr beyannamesinde nezarda tutulan öhdelikler yerine getirilmiş. Bildiğiniz kimi 4. maddede Qarabağda olan Ermeni yaraqlılarının qeyd şərtsiz Qarabağdan çıxarılması məsələsi var. Çünkü bir müsbət jest olarak Azerbaycan da daha az cinayet törətmiş, xüsusilə də
Azərbaycanın mülki və hərbiçi insanlarının qanına əli bulaşmamış erməni diversantlarını, 3 erməni diversantını Ermənistana qaytardı. Bu eyni zamanda həm Ermənistana, həm Ermənistanın havadar olan ölkələrinə, həm də təbii ki, Rusiyaya bir mesaj xarakterlidir ki, Azərbaycan yenə də bir tərəfli olaraq, müsbət Bəli. Jest olaraq belə bir addım atdı. Əlbəttə ki, bunun qarşılığı olmalıdır və qarşılığı ondan ibarət olmalıdır ki, əgər bugün Putin və Macron həqiqətən də diversantların qaytarılması, humanitar yardımdan söhbət gedirlərsə, əlbəttə ki, minaların, daha doğrusu minalanmış ərazilərin xəritəsinin qaytarılması da dolayısıyla humanitar konvensiyaya aid olan bir məsələ. Yəni, necə ola bilər ki, bir tərəfdə humanitar yardım, Ermənistana yardım nəzərdə tutulursa, digər bir tərəfdə Azərbaycanın mülki insanlarının tələf olduğu coğrafiyada minaların bastırılma xəritələri Azərbaycana verilmir. Mənə elə gəlir ki, əslində Lavrovun Ermənistana və Azərbaycana səfərinin əsas məqsədlərindən biri də məhz budur. Aydındır. Natiq bəy, son olaraq bir məsələ ilə bağlı da fikirlərinizi eşidəcəm, amma xahiş edirəm qısa şəkildə bizə məlumat verin, çünki vaxt məhdudiyyətimiz var. Biz bir qədər əvvəl məlumat verdik Erdoğan və Putin arasında telefon danışığı olub və bu telefon danışığında onlar Ağdamda yerləşən monitoring mərkəzinin fəaliyyətini də müzakirə ediblər. Yerevanda görüş öncəsi edilən bu müzakirəyə necə bir motiv yükləməliyik sizcə? Əlbəttə ki, Türkiyə bildiyiniz kimi Cənubi Qafqazda, o cümlədən Cənubi Qafqazın strateji ölkəsi olan Azərbaycanda öz varlığını sürdürür və düşünürəm ki, bu davamlı olacaq və bunu Rusiya artıq qəbul etmiş vəziyyətdədir. Ona görə də Rusiyanın mütləq mənada regionda və Azərbaycanda, xüsusilə də Qarabağda oyunçu olan Türkiyənin prezidentin məlumatlandırmaq bir məcburiyyəti var. Və düşünürəm ki, müzakirə də təxminən bu kontekstdə olub. Əlbəttə ki, bu iki prezident arasında danışıqlarda mütləq mənada bu mövcud olan problemlərin həlli məsələləri müzakirə olunub. Çünki bu məsələlərin əsas sabotaj edən tərəfi Ermənistandırsa, bir də Ermənistandan öhdəliyi niyə yerinə yetirilməsini tələb etməyən bircə Rusiya amili var. Çünki Rusiya sülh məramlıları bilirsiniz ki, bəzən həddini aşan hərəkətlər edir. Çünki bildiyiniz kimi Laçın dəhlizinə Azərbaycan bir mənalı olaraq nəzarət etmədiyi üçün Rusiya sülh məramlıları qanunsuz olaraq xaricdən gələn vətəndaşları, hətta Ermənistan rəhbərliyini istədiyi səviyyədə Qarabağa keçidini təmin edir. Bunlar Azərbaycanın icazəsi olmadan baş verir. Əlbəttə ki, bu Azərbaycanın maraqlarına uyğun olmadığı kimi, Türkiyənin də maraqlarına uyğun deyil və bu əslində problemin həllinə ciddi əngəllər yaradır. Və düşünürəm ki, Rəcəb Tayyib Erdoğan da bu məsələləri Vladimir Putinin ciddi şəkildə diqqətinə çatdırır. Aydındır.